Azərbaycanın Qarabağ iqtisadi zonasında dəmirli mis molibden və qızılbulaq qızıl yataqlarının erməni separatçıları tərəfindən talan edilməsinə qarşı 2022-ci ilin dekabrında başlayan etiraz aksiyası davam edir. Yataqların Qarabağdakı erməni cinayətkar rejimi tərəfindən qeyri-qanuni istismarına yox deyən azərbaycanlı ekoloji fəallar, könüllülər, qeyri-hökumət təşkilatlarının nümayəndələri əslində bununla bütün dünyada qəbul edilmiş ən təməl haqlarını müdafiə edirlər. Hərçənd bu qədər açıq və sadə həqiqəti belə, müxtəlif maraqlar xatirinə gözlərini və qulaqlarını qapamış erməni vandalizminə havadarlıq edən bəzi mərkəzlərə qəbul etdirmək elə də asan deyil. Məsələ isə odur ki, Qarabağda baş verənlər ermənilərin Azərbaycan xalqına, onun milli sərvətlərinə, təbiətinə, tarixinə, ümumilikdə Azərbaycan ünvanlı hər məfhuma qarşı yönəlmiş, saysız-hesabsız qəsdən sadəcə biridir. Tarixən bu qəsdlərin bəlkə də ən ağır payını özündə daşıyan ərazilərimizdən biri də indiki Ermənistan Respublikasının zamanla qəsb etdiyi Qərbi Azərbaycan torpaqlarıdır. Bütöv Azərbaycan ayrılmaz parçası olan Göyçəli, Vedibasarlı, İrəvanlı, Zəngəzurlu Qərbi Azərbaycan. Bu kadrlardakı ərazilər Göyçə mahalının Çəmbərəy adlı rayonu, Ardanış kəndinin dağ yeri, Güllərin döşü, Kollu quzeyidir. Dəniz səviyyəsində 1954 metr hündürlüyüdə yerləşən bu ərazi, 18-ci əsrin Türk Fatihi Nadir Şah Əfşarın 1740-cı ildə məkan tutduğu ordugah kimi məşhurdur. Ərazisi 45.500 kvadrat kilometr olan bu qədim Oğuz kəndinin 2500 nəfəri əhalisi tarixən bütünlüklə Azərbaycan türklərindən ibarət olub. Ümumilikdə Göyçə indiki Ermənistanın Qondarma Sevan adı ilə adlandırdığı Göyçə gölünün ətrafındakı 3172 kvadrat kilometrdən artıq bir ərazidəki qədim türk ellərinin tarixi adıdır. Məşhur Kitab-ı Dədə Qorqud eposunda Göyçə adı Göyçə Tengiz kimi çəkilir. Ərazidəki gölün Göyçə adlandırılması nə isə 12-13-cü əsrlərdən başlanılıb. Tarix boyu Azərbaycan türklərinin yaşadığı mahalın adı da eyni adlı göldən götürülüb. Göyçə mahalının dağ yeri, Kəvəkli Dərə, Çalınbaşı, Qara Güney adlı tarixi türk məskənləri xüsusilə 1970-80-ci illərdə ermənilər tərəfindən ərazidəki zəngin uran, dəmir, mineral sular, qırmızı daş, əhəng yataqları, sement istehsalı üçün vacib olan təbii yataqların ələ keçirilməsi məqsədi ilə dəfələrlə talana və qəsdlərə məruz qalıb. Kənd sakinləri ərazinin ekologiyası üçün ciddi təhlükə yaradan bu talançılığa qarşı uzun illər mübarizə aparsa da nəticə dəyişməyib. 1988-89-cu illərdə kəndin sakinlərini zorla öz yurd yuvasından didərgin salan ermənilər buradakı 3 hektardan çox ərazini talan ediblər. Əldə edilən faydalı qazıntılar isə kəndin aşağı hissəsindən keçən dəmir yolu xətti ilə Axtar rayonuna ermənilərin sonradan razdan adlandırdıqları ərazidə yerləşən sement zavoduna daşınıb. Azərbaycanın 30 ilə yaxın işğal altında qalan Qarabağ və Şərqi Zəngəzur iqtisadi rayonlarının vəhşicəsinə talanıb istismar olunan bütün yeraltı və yerüstü sərvətləri kimi. Bugün Ermənistan Respublikası adlanan ərazidə yerləşən tarixi Azərbaycan torpaqlarında faydalı qazıntı yataqları qədər vəhşi talana, suiqəstə, dağıntılara məruz qalan saysız-hesabsız qədim abidələr, maddi mədəniyyət nümunələri, qədim yaşayış məskənləri, kurqanlar, qala, saray, istehkam qalıqları, kervansaralar, körpülər, qəbristü sənduqələr, atqoç heykəlləri, məbəd, məscid, pir və ocaqlar, tarixi memarlıq abidələri, imarətlər, qəbristanlıqlar, məqbərələr var. Bütün bu suiqəst və dağıntıların əsas məqsədi isə onun bütün maddi sərvətlərini mənimsəyib talan etməklə yanaşı, ərazilərin türk mənşəli tarixini məhv etmək və saxtalaşdırmaqdan ibarət olub. Tarixi Göyçə mahalında yerləşən kiçik bir ərazi ilə bağlı təqdim olunan bu video material əslində Qərbi Azərbaycan diyarının türk tarixinin sadəcə bir səhifəsidir. Lakin bu kiçik səhifə belə Qafqazın sonradan gəlmə üzlü qonaqları olan ermənilərin Azərbaycana aid olan tarixi ərazilərdə həyata keçirdiyi vəhşi və dağıdıcı fəaliyyətin nə qədər miqyaslı və alçaq niyyətli olduğunu anlamağa kifayət edir. Bu reallıq həm də Qərbi Azərbaycanda baş verən minlərlə belə faktların araşdırılmasının tariximiz və dövlətçiliyimiz üçün nə qədər vacib və əhəmiyyətli olduğunu göstərir. Çünki hər bir uğurlu gələcək məhz yaxşı öyrənilmiş bir tarixin üzərində bərqərar olur. Öz növbəsində Baku TV də elə bu kiçik araşdırma materialı ilə tarixi Qərbi Azərbaycan torpaqlarında baş vermiş və hazırda da baş verməkdə olan bütün proseslərə işıq salmaq niyyəti ilə televiziya məkanında ilk dəfə olaraq Qərbi Azərbaycan xronikasına start verir. 44 günlük möhtəşəm zəfərin və onun memarı olan bir ali baş komandanın küllərindən doğrultduğu Qərbi Azərbaycan həqiqətlərini bu həqiqəti görmək istəyənlərə təqdim etmək və eyni zamanda özəlliklə görməmək üçün hər yola baş vuranların önünə sərmək üçün. Xronikanı diqqətlə izləyin. Yolumuz Qərbi Azərbaycanadır.